Pegasus qanununda sizin də bu proqram vasitəsilə, yəni izlənməyinizə çıxdı. Yəni, sizin bu izlənməniz hansı məqsədləri həyata keçirə bilərdi? Təbii ki, siyasi fəaliyyətimlə bağlıdır və ictimai-siyasi fəaliyyətimlə bağlıdır, belə deyək. Mənim üçün Pegasus məsələsi sözün açdığı təəccüblü olmadı. Mən hətta bundan bir il əvvəldən etibarən bir ildə yox, daha doğrusu il yarım əvvəldən bir çox sosial media platformasında, online TV platformasında hökumətin İsraildən yeni texnologiya alması, yeni texnologiya elə etməsi və əvvəlki müdafiə mexanizmlərinin artıq effektiv olmaması ilə bağlı çıxışlar edmişdim və ə, bir neçə dəfə danışmışdım ki, hökumətin artıq bizim qorunur deyə bildiyimiz siqnal, Telegram, ə, ən təhlükəsiz cryptomail adreslərinə belə artıq rahat şəkildə çıxışı var. Bütün yazışmalarımızı izləyə bilirlər. Bütün hər şeyə nəzarət edə bilirlər. İstədikləri vaxt sosial mediada istənilən profilə toplu şikayətlər təşkil edə bilirlər, toplu hücumlar təşkil edə bilirlər. Eyni zamanda da profilləri ələ keçirməklə bağlı artıq fərqli strategiyalardan istifadə edirlər və mən bununla bağlı bir neçə dəfə danışmışdım. Sadəcə həmin vaxt bizim cəmiyyətin ictimai siyasi cəhətdən aktiv kəsimi belə điyək də bir az skeptizmla yanaşdı məəmu dediklərimə və adamlar da ki, yəni bu səviyyədə izlənmə niyə olsun axı? Niyə hökumət bizi bu səviyyədə izləsinsin? Hətta mənim kompüterim yandı və üstündən bir 2-3 gün keçəndən sonra bir vəkil dostumuz gəldi bizim evimizə və mənə özünün işlətdiyi, özünün artıq təzə kompüteri olmuşdu. Bir kompüter təqdim elədi və hədiyyə elədi ki, bunu istifadə elə tam bir gündən sonra eyni kompüterə də eyni virusu saldılar və kompüter yandı. Və təsəvvür eləyin ki, mən bunu mən bağlı bir paylaşım elədim. Dədim ki, belə bir şey olub. Cəmaət başladı belə eləyək də inamsızlıq göstərməyə, işqəndiləyənlər oldu, lağlağın falan və mən izah eləyənmədim ki, bu səviyyədə hücumlar var. Və mən bu məsələ ilə bağlı diqqətli izləyici, maraqlanan və baxa bilər. 2020-ci ilin fevral və mart aylarında bir neçə dəfə müxtəlif onlayn televiziya kanallarında çıxış eləmişəm və demişəm ki, Azərbaycan hökumətinin əlində artıq bu resurslar var və artıq heç nə təhlükəsiz deyil. Nə Facebook, nə Twitter, nə Gmail, nə ProtonMail, nə Signal, nə Telegram, bunların hamısı artıq oxuna və müdaxilə oluna biləndir. Məsələ budur. Poçtdan sizə gələcəkdə informasiya və ya ifadə azadlığınızə nə kimi təsir edəcək? Ə, mən heç bir nəticə çıxartmadım sözünün açığı, yəni mənim üçün bir dəyişiklik olmadı. Mən zətn keçən ildən bu bu hadisə ilə bağlı bu cür izlənmə altında və bu cür müdaxilə altında olduğumu bilirdim və bunu yenə deyirəm, təəssüf olsun ki, adamlar mənim bu dedikləmə diqqət eləmədilər, qulaq asmadılar və mən keçən avqustunda gəlib telefon cihazımı dəyişirdim və e, ön kamerası olmayan e, belə deyək, sonradan başından çıxan bir telefon aldım ki, e, belə deyək, bütün günü mənim kimlə olduğum filan bu tipli şeylərə ən azından şəxsi həyatla bağlı məsələlərə nəzarət minimal olsun, amma qalan şeylərə nəzarət olunduğunu tam şəkildə bilirdim. Hətta buna görə getdim telefonuma sərf mənim telefon istifadə etdiyim telefon modelinə uyğun olaraq bir örtük, kabura deyirlər də ondan aldım ki, o kameranı örtür. Yəni mənim kameranı istifadə etdiyim vaxtlardan kənar mənim kamerama girib, çünki bilirdim ki, müdaxilə eləyirlər. Bilirdim ki, istifadə edirlər. Baxın, yəqin ki bu bir çox fəhallarda olub. Mən aldığım telefon içində xüsusi soyutma sistemi olan bir telefondur sulu soyutma sistemidir, çox belə mütərəqqi texnologiyadır. Buna baxmayaraq, mən telefonumu qış aylarında qoyurdum son üstünə, onu istifadə etmədim və telefon başlayırdı sürətli şəkildə qızmağa. Və halbuki həmin o qızma dərəcəsi, yəni normalda ən ağır qrafikallı video oyunlarda olur. Amma telefon başlayırdı qızmağa və mən bilirdim ki, izlənilir, amma yenə də mənim üçün xüsusi bir dəyişiklik olmadı təbii ki, ösuyuqlarımızı axtarmaq üçün məhkəməyə müraciət eləyəcək, bütün hüquqi prosedurları keçəcək, amma bu məlumata sahib olmaq məndə bağlı nə isə dəyişdirdimi? Mənim hansısa düşüncəmi dəyişdirdimi? Yox, yəni belə bir təsir olmadı. Hə bir də nə maraqlı gələn atamın izlənməsi oldu ki, atamı izləyiblər və internetdə yaylanmış məlumatlardan da görürük ki, bir nəfərinizdənməsi kifayət qədər böyük pul deməkdir və mənim atama o qədər pul xərcləyib, izləyiblər, halbuki atamın hər hansı siyasi fəaliyyəti yoxdu da, yəni. Bu tipli halların baş verməməsi üçün nədir beynəlxalq səviyyədə hansı addımlar görülməlidir və ya da görülməlidir? Birinci multipli addımlardan istifadə edən siyasi hakimiyyətlərə qarşı beynəlxalq birləyin ki mənalı olmayan, xəttləri yumşaq və keçilə bilən olmayan bir mexanizm olmalıdır və bununla bağlı beynəlxalq qanunvericilik olmalıdır ki, məsələn, sadə zərər çəkmişlər getsinlər müraciət eləsindən Avropa İnsan Hüquqları Məhkəməsinə hüquqlarının bərpasına axtarsınlar yox. Bu tipli əməllər törədən, bu tipli işlər görən hakimiyyətlərlə bağlı bir beynəlxalq mexanizm olmalıdır. Amma e, sözün açığı bizim e, bugünkü günə nəzər alsaq, bizim dünyamızda bu gün elə siyasi münasibətlər sistemi mövcuddur ki, biz həmin siyasi münasibətlər sistemi daxilində qəlbin hər hansı qətiyyətli addım ata biləcəyini düşünməməliyik. E, qərb artıq, belə deyək, həm mənəvi cəhətdən, həm güc cəhətdən e, tam şəkildə deqradasiya uğrayıb və e, məsələn, gücün, tiraniyanın, vəhşiliyin qarşısından ə qaçmaqda artıq bir simvola çevrilib və ə, mən düşünmürəm ki, qərb strukturları bu məsələdə azərbaycan hakimiyyətinə hansısa təzyiq eləyəcəklər və ya Azərbaycanın qarşı hansısa addım atacaqlar. Ümumi olaraq isə bu məsələdə mənim gözləntim odur ki, ilk növbədə bu araşdırmaya aparan jurnalistlər və qurumlar siyahada haqqında bəhs olunan minlərdən artıq adamın hamısının adını açıqlasınlar şəffaflıq naminə. Çünki deyirlər təhlükəsizlik. Mən o arqumenti qəbul eləmirəm. Yəni bizim adımız açıqlayanda nə oldu? Yəni bu Azərbaycan cəmiyyətində yəqin siz də görmüsüz son dövrlər çox ciddi ittihamların səslənməsinə və müzakirələrin getməsinə səbəb olub ki, bəs bu araşdırmanı aparan qurum Azərbaycan hakimiyyəti ilə hansısa kontakt içində ola bilər və əslində bu kifayət qədər yirenç ittamdır amma həmin qurun bütün adı dara çıxmamalıdır ki, Azərbaycan cəmiyyətində bir əminlik yaransın. Ümumilikdə isə nə yəni, onu deyə bilərəm ki, bu sadəcə bir həftəlik, 10 günlük, 15 günlük bir gündəm üçün bir hadisə oldu. Yəni mən bu hadisənin xüsusi olaraq nə isə dəyişəcəyini düşünmürəm nə aktivistlər baxımından, nə də hökumətə hər hansı beynəlxalq təcrid olub-olmaması baxımından.